Bugünlərəsində var. Bizim qarqalarına stadionunda salamlayıq. Bugün stadionumuzda UEFA Avropa Ligasının ikinci təsma zayirəsi çərçivəsində Inter Azərbaycan Asteras Kripol içindən stadionçı keçirdi. Günün niyeti korkmaz. Welcome to the Stadium Bavaria. Today at our stadium will be UEFA Europa League second qualified round. First game, Inter Azerbaijan, Asteras Kintoris Reeds. Come on, Romania Council. Gergi Adania. 11 Asif Mamadov. 15 Vladimir Lenin. 18 Ilya Kandevati. 23 Thales Schultz. 20 Bruce Afuay. 25 İbrahim Yassı. 77 Ruslan Ercanov. Komandanın baş meclisi Kahramir Karadze. Now, Team Squad. Asteras Kripolis FC. Referee Arthur Hungary. Republic of Thank you.